arkadaşlar ve bugün biz Brawl Stars oynayacağız ve bugün biz Brawl Stars'ta hiç neyleme yani neredeyse biz öyle böyle oynayacağız ve biraz danışacağız. Niye ben böyle çoktan da video çekmirəm bilmiyorum çünkü neyse ve bakın ben burada Brawl Stars'ta Leon açmışam ve ben çok istedim Leon açmalı ve açtım. İndi ben Spike'a doğru gedirəm. Sonra da burada Spike açandan sonra burada seçeceğim ben Chester'ı, sonra da yakin Crow, sonra Sandy, sonra Meg seçeceğim ve şöyle buraya kadar çatacağım ve başlayacağım bunları yığmağa şeyde de. Ben neyse. Gəlin başlayaq, gəlin karakterlere baxaq, kimi seçir, gəlin baxaq nə. Oo, belədir. Buraya kim gedər? Bura Janet gedər. Mən də Janet'de açmışam. Həm də görürsünüz ki, Otis'de açmışam. Mən daha çox şey açmışam. Qalb mənə elə. Baxaq, 8 karakter açmaq qalb və fəsə. Neyse, gəlin. Gəlin Janet'i seçək. Və gəlin başlayaq oyuna. Gəlin, xodu biraz azaldım. Onsuz da xodu azdır. Nəysə. Və oyun başlayır. Hə, başladı. Aha. Get buradan, ya get buradan. Bax, gəlmək istəyirdi, məni öldürmək istəyirdi. Para öləsin. Bura gəl. Bunu öldürməliyəm. Dahara qaçdı. Dur. Ay, buna bax. Nəysə, qoy geçsin. Və gəlin bunu qıraq. Qırdıq indi. Gəlin baxaq kim var, kim yox. Qasucu gördü. Onu kimsə. Nasancan Max'ı öldürdü. İnşallah indi burada heç kim olmaz. O, az qalı məni öldürmək istirdi, amma öldürənmədi. Hə, uçaq. Vay vay. 3 nəfər qalıb. Mən, Qas və Məndi qalıb. Qas gizlənib. Aha. Mən də öldür Qası. Yes. Nə oldu Məndi? Qoyun gəlirlərimizi dolduraq. Lan. Öldürənmədi. Lan. Nə yapacaksın? Oy! Yox. Öldürmə məni ya. Git buradan. Dedim git buradan da. Hop. Burada gizlənib ya. Yox. Ay da az qala öldürmüşdüm. Amma heç nə olmaz, ikinci yerdə yaxşıdır. Hə, 8 kupa aldıq və 8-ci rank və 100 kupa. Yes. Canet də həm də bizə şeylər də verdilər. Mənə bunlar çoxdan çox lazımdır. Qəpiyyəti nədir bilmirəm. Gəlin baxaq mağazində nə var. İndi sevgililər gününə Brawl Stars'da sevgililər gününə şey var idi. İndi hələ var, amma mən uduzdum da. Baxın, mənim də heç şeyim də yoxdur ki, ki mən verim və davam edim. Baxın, amma bu çox asanda oxşudu, amma asan deyildi. Biraz çətin idi. Və baxın, burada 150 kreditlər var və mən də sprey alardım bundan və bundan. Çox gözəl olardı.
Evet, bakın 19 şeydi. Elmaz orada şey satılıyor. Bakın ne güzel skinler var, hamısı da çok şeydi de, yani kıymetli düşüpler. Burada ulu çok güzel. Ben de bu çok hoşuma gel, almak istiyorum ama yokumdu. Bu elbim 39 kristal, 39 elmas diye. Ve bakın şey var ama benim obra accountumda bu elprimodan var. Ve bu search de güzeldi. Menestrel Poco. Sonra Bagamol Rosa. Robo Mike da var. Sonra Kızıl Bomeha var. Bakın burada da benim 517 şeyde klub kepiklerim var, şeyde klan kepikleri yatırımı deyirlər klubda, böyle bir şeydir. Neyse, burada buskuk satılır ama ben buskuk da istemiyorum. Ben ya skin şeydi, ya dinamika alacağım ya da Rico'ya. Çok güzel skin var, şey cüce Rico var. Ve o da kartof Squeak'di. Neyse, ben bu Squeak'dan mı almak istedim. Çok güzeldi benim Squeak'da hiç skin yoktu. Benim bu çok güzel gel ama ben Dinamike almak istedim. Çünkü o en geçe yokuşur. Sonra da Dinamike'dan sonra Rico'nu alacağım. Rico'dan sonra yakin Squeak'i. En ahırda da Bula. Bula da şeydi, Şirbu var da skin. Ya şirdi ya yadımdan çıxdı, yine tarih daha da. Baxın kreditler satılır. Bu kreditler çok güzeldi. Burası da kreditler lazım olur mu? Doğru çayette yok. Doğru çayette bana kredit lazım değil. Ve baxın burada ne güzel pinler var. Ben en çok Primo'ya ve Coco'ya hoşuma gelir. Ve Luya da, Piper'a da, Nani'ye de çok güzel pinler. Ama El Primo'da baxın, ürəyin içinde El Primo'nun izi var. Ona göre bu en yaxşı. Ve burada da elimizde de var ama işte baxın, bu ikisi en yaxşılardı da, bu ikisi. Çünkü burada hele böyle ürəklər deyil. Ben El Primo'yu çok almak istedim. Mənə El Primo'nun pinleri çok hoşuma gelir. Baxın, mende biri var. Gülen var. Ya bakın, sevgililer günü olan sevgililer gününü hediye verdiler. Böyle pin, öpücük pini, ürək öpür kimisi, heç kimi. Ve bakın burada beleler var. Gelin bunu seçək. Yox, bunu istemiyorum. Yox, mən bu ürəyi istəyirəm və bu yaxşı olar. Və vəfsu, qoy elə də qalsın. Spreylərdən məndə azdır, çox da sprey yoxdur. Mən bəlkə də nə vaxtsa Brawl Pass aldım. Bəlkə də nə vaxtsa, baxın. Burada çox gözəl Jelibom Nita var, çox gözəl skindi, xoşuma gəlir. Mandy də var və Magma Mendi var. Çok güzel. Burada Buster'di. Çoxdan ki sezon. Ve hiç ne yer bulabilirim. Neyse. Gəlin bir dənə də oyun oynayaq. Gəlin Leon'u oynayaq. Gəlin Leon'u seçim. Getdi oynayaq. Leon mənə elə çox xoşuma gəlir ki. Gəlin başlayaq. Oyun başladı. Search, burada search var. Chester yox. Chester biraz qorxuludu, çünki çox güclüdür. Ama desin ona ne kadar çatamlamayacak onu. Ha, de oradaymış.
Greyman'ı gördü ya. Hardan bildik mi buradan? Gel buraya. Lan Nether! Nether'sa kaçmalıyım ama koymur bana kaçmağa. Lan burada da Chester var ya, korkulu da biraz. Lan gelme yanıma. Ama o gelse ben onu vurabilirim, ona göre de o yadından çıkartmır. Öldürdü Sarge onu ama niye benim yanıma gelir ya? Yes! Öldürdüm! Yes! Ben Leon güçlüdü de Leon. Çok güzel. Yaxşı ki Leon'u götürdüm. Lan korktu mu? Lan! Yok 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 yok. Korkuram ya. Lan hara gizlendi bu? Korktum ya. Orada ne inirdi ya? Yaxşı, ikinci yeri yine de yaxşıdı. Aha geldi ha. 8 kupa. 21 min kupa aldım, 17 min idim. Axırıncı dəfə bronzlar çəkəndə indi 21 min kupaya qədər çatdım ya arkadaşlar. Və mən bunu çox istəyirəm amma 120-ci pointdə verir amma məndə 107-də az qalıb. Baxın, məndə dostum var. Onun adı Muraddır, baxın. Bu 10 kupası məndən azdır amma onun 137-ci şey deyə Natalie yadımdan çıxdı. 137-ci pointdir də. Level-də point yox, level. Hə və mən ona niyə ona on level-i mənimkindən çoxdur? Əgər məndə kupa çoxdur, mən başa düşmürəm hələ də. Yaxşı, nəysə. Gəlin bir dənə də oynayaq və yəqin qutararıq. Qutararıq videonu. Gəlin. Və başladıq. Qoyun pauza qoyum ki gəlin. Lan arkadaşlar məndə Brawl Stars dondu və məni Sprout öldürdü və mən 2 kupa aldım. Mən Brawl Stars'ın bir şey dedi nəsə qlüklandı və çıxdı amma indi hə yaxşıdır. Kimdir? Lan Eevee. Oy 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 oy. İnşallah elə bilər ki burada heç kim yoxdur. Aldatdıq biz Eevee-ni. Eevee elə bildi ki burada heç kim yoxdur amma biz buradaydıq. Aldatdıq. Elə bir burada kimsə var idi. Yox, burada heç kim yox. Burada yaxşı kimsə var. Yox, burada da heç kim yox. Nəysə, buradakı boxları qırdılar. Oy. Yenə bu. Mesajlar. Squeak. Uritisi var, ona görə biz yavaş, biraz yavaş olmaq lazım. Lan! Oni! Əşi! Lan! Ah, yes! Uritim var! Kimin yanına gedim? Yaxşı, hələ ki, gəlin burada durum sonu. Lan, məni az qalı öldürmüşdü. Lan, koş! Yox, lan, üçüncü öldüm, yaxşı.
7 kupa aldım. Ve neyse arkadaşlar, gelin kurtarak. Yakin ki inşallah size video hoşunuza geldi. Kanalıma abone olun ve videolarıma like atmayı unutmayın. Ben Hamza Zaz.